Azərbaycandan bir düşmən obrazı düzəldiblər. O obraz ətrafında ağızlarından çıxan səviyyəsiz sözlərin hamısını danışırlar. Sən Azərbaycan haqqında danışdığın sözlərin hamısı böhtən olduğuna görə orada yaşayan 42 milyonun ən azı 40 milyonu bunları normal dərəcədə başa düşür və sizin elə onların özünə küfür etmələri kimi qəbul edirlər. Qüzeydəki Azərbaycanlını söymək, güneydəki Azərbaycanlını söymək kimi bir şeydir. Siz necə olur ki, başa düşə bilmirsiniz ki, bu bir vahid xalqdır. Bir zaman sizin dövlətinizlə Rusiya İmperiyasının suiqəsti nəticəsində bu xalq iki yerə bölünübdür. Bu xalq BMT tərəfindən bölünmüş böyük xalqlar sırasına aid edilibdir. Artıq bu barədə BMT-nin xüsusi qərarı da var, qətnaməsi də var. Və eyni zamanda BMT-nin qətnaməsində hesab edilir ki, bütün bölünmüş xalqların birləşməyə haqqı var. Birləşməyə haqqı var. Bu, insan hüquqlarının ayrılmaz və tərkib hissəsidir. İndi Azərbaycan da hələ ki, İranın özündə demokratik dünyavı bir rejimin bərqərar olunması və bu dələduz mollaların hakimiyyətdən qovulmasını istəyir. Onun uğrunda digər millətlərlə və xalqlarla əl-ələ verərək mübarizə bayrağını göylərə qaldırır. Siz isə ağzınıza gələni televiziyalardan, radiolardan və yaxud da ki, hər 5-ci gün etdiyiniz cümə xütbələrində Azərbaycana böhtən atmaqla adamların beynini zəhərləmək istəyirsiniz. Amma mən çətin inanıram ki, siz kimlərisə inandıra bilirsiniz. Çünki cəmaatın qəzəbinin hədəfi bəllidir. Onlar yaxşı başa düşürlər ki, bugün İran üçün bir nömrəli problem indiki hakimiyyətin özüdür, indiki iqtidarın özüdür, yəni mollakratiyadır. Bu mollakratiya özünün əməlləri ilə dünyada İranı tamamilə nüfuzdan salıb, onu faşist, rasist dövləti kimi tanıdıb və bu nöqtəyi nəzərdən də belə İran xalqlarını nüfuzdan salan bu cür hakimiyyət mütləq hakimiyyətdən getməli və onun yerinə daha mütərəqqi, daha belə deyək, dünyəvi və demokratik xarakter daşıyan bir siyasi hakimiyyət forması gəlməlidir ki, bunu da İran xalqı mütləq edəcəkdir. Qaldı o, sizin Azərbaycanın daxilindəki belə bir fitnə fəsad hazırlayırsınız. Bu fitnə fəsadı belə dəyərləndirmək üçün Azərbaycan dilinin imkanları da bəzən imkan vermir. Siz elə böyük qələt qarışdırıbsınız, başınızdan böyük qələt eləyibsiniz ki, sizin buradakı səfirliyin başçısı, sizin səfiriniz burada elə bir hərəkətlərə yol veribdir ki, çox şükürlər olsun ki, bunun hamısının üstü açılıb və ona qarşı ittiham kimi irəli sürüləcək. Və mən belə hesab edirəm ki, bu açılan faqların istintaqı prosesində yeni-yeni faqlar da meydana çıxacaq və səfirliyin... Bu olan hadisələrin sonrası, Cəqabi bəy, İranın Azərbaycandakı səfirliyi fəaliyyət göstərə bilərmi? Yoxsa onların ümumiyyətlə fəaliyyəti dayandırılıb ölkədən qovulmalı? Mənim zənnimcə, səfir non-grant elan edilməli, ölkədən qovulmalı, çıxarılmalıdır. Yeni səfirin agremanı, yəni qəbul edilməsi də təxirə salınmalıdır. Bu ölkədə səfirlik, diplomatik əlaqələrin ümumiyyətlə səviyyəsi aşağı salınmalıdır, minimum indirilməlidir. Tutalım ki, diplomatik əlaqələr müvəqqəti işlər vəkili səviyyəsində qurula bilər. Yəni, səfir yoxdur, səfirliyin birinci katibi yoxdur, başqa personal da xeyli ixtisar edilibdir. Səfirlik və Azərbaycan dövləti ilə əlaqə üçün bir müvəqqəti işlər vəkili var ki, onun fəaliyyəti, diplomatik missiyanın fəaliyyətini əvəz edir. Tehrandakı Azərbaycan səfirliyi də təxminən bu cür hərəkətlər edə bilər. Biz İranla diplomatik əlaqələrin qorunması üçün daha bundan sonra özümüzdən getmirik. Biz çox istəyirdik ki, İranla normal münasibətlərimiz olsun. Diplomatik münasibətlər də gəlsin bu münasibətlərin tərkib hissəsinə çevrilsin. Amma siz bunu etmədiniz. 1994-cü ilin 4 iyun çevrilişində sənin buradakı səfirin Nahavandiyan Quran götürərək tələm tələsik buradan Gəncəyə qaçdı və Gəncədə həmin Quranı Surət Hüseynova verərək o zamanki, belə deyək,
dövlət rəsmlərinin adından onu təbrik elədi ki, nədir, nədir, bu başıboş Azərbaycan dövlətçiliyi əleyhinə qiyam qaldırmışdı və dövlət çevrilişini həyata keçirməyə çalışırdı, bir növ keçirmişdi. Və bunların hamısı Azərbaycan üçün pis olan, mənfi olan hər şey sizin ürəyinizcə olur. Siz onu çox böyük sevinərək, çox böyük şadyanalıqla bunları qəbul edirsiniz. Necə ki 94-cü ildə qəbul etdiniz. İndi də yenə də dinç durmursunuz, ay kişi, siz niyə dinç durmursunuz? Siz o qədər boynu yoğun dövlətsiniz ki, Suriyanı qarışdıra bilərsiniz, İraqı qarışdıra bilərsiniz, nə bilim, Livanı qarışdıra bilərsiniz, Yəməni qarışdıra bilərsiniz. Ətrafınızdakı dövlətlərin heç biri ilə, müsəlman dövlətlərin heç biri ilə normal münasibətləriniz yoxdur. Hətta teokratik rejimin mövcud olduğu Əfqanistanla hər gün sərhəd toqquşmalarınız olur. Onlar sizə nifrət edir. Yəni, bu nifrəti qazanmaq üçün nə qədər böyük məharətdir, nə arası məharət göstərirsiniz siz. Mən başa düşürəm ki, agoniya içərisində olan, çürüməkdə olan, sonu yaxınlaşan rejimlər həmişə belə bu cür avantürlərə, səhvlərə yol verirlər. Və onlar başa düşürlər ki, daha hər işin sonudur, ona görə də kartla, açıq kartlarla oynayırlar, ondan sonra əllərində olan imkanların hamısından istifadə etməyə, onu sərf etməyə çalışırlar. Kimlərlə münasibətləri pozulursa pozulsun, canı cəhənnəmə. Tək ki, bir cəhd eləyək görək, vəziyyəti xilas edə bilirikmi, vəziyyətdən çıxa bilirikmi. Yəni, bu cür düşüncə ilə, bu cür düşüncə tərzi ilə idarə edilən dövlət əlbəttə ki, məhfə məhkumdur, süquta məhkumdur. Və bir gündə Allahın köməkliyi ilə biz onu görəcəyik.